Bəli, torpaqda duzun da çoxalması bir növ kirlənmədir. Torpağın kirlənməsi bir tərəfə, həm də torpaq bəzən yuyulub gedir. Torpağın yuyulması həm dəyərli torpağın əldən getməsinə səbəb olur, həm də çayların, dərələrin dolmasına. Bitki örtüyünün olmaması yağış zamanı sel ehtimalını artırar. Sel də torpağı yuyub aparar. Torpağı kirlədən başqa bir amil də fazilablar, atıqlar və zibillərdir. Torpağın kirlənməsi və təxribi özü başqa müşküllərə də səbəb ola bilər. Canlıların yaşam yerlərinin kirlənməsi və təxrib olunması bioloji çeşidliliyi azaldar. Kirlənmiş və şorlanmış torpaqlarda əkinçilik sərfəli olmaz. Bitki örtüyü beyindən gedər. Sel torpağı yuyub apara bilər ya da yel torpağı toz şəklində havaya qovzaya bilər. Son illərdə çox şahid olduğumuz havadakı tozların mənşəyi Əraq ölkəsində. Çöllərdə bitki örtüyünün beyindən getməsidir. Torpağın təxribi, qıtlığa və... Torpağı əkib becərməklə bağlı bir-birindən dəyərli fikirlər, maraqlı səhnələr var. Tütək səsi.
qanlı zəmi. Torpaq, dəniz, od, səma. Qərib cinlər diyarında. Tez olun, tez olun! Çək! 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 Dədə Qorqud kimi filmlərimizdə əkin əkməyin, torpağı becərməyin əhəmiyyətindən bəhs olunur. Baban, nə edirsən belə? Torpağı daşlardan təmizləyirik, dədə. İstəyirik buranı şumlayaq, əkək. Nə məsləhət görürsən, dədə? Torpaq çox dəyərli və çox həssasdır. Torpaq bizə vətəni xatırladır. Torpaq elə vətəndir, torpaq müqəddəsdir. Elə dədə Qorqud demişkən, torpağı əkib becərmədin, qorumağa dəyməz. Qorumadınsa, əkib becərməyə dəyməz. Torpaq gələcək nəsillərimizə buraxacağımız bir əmanətdir. Qədrini bilək. Bugünkü verilişimiz burada başa çatdı, əziz izləyicilər. Növbəti verilişdə görüşənə qədər.